Xocalı soyqırımı 20-ci əsrin ən böyük qətliamlarından da Azərbaycan xalqına qarşı törədilən vəhşiliklər həm də bütün bəşəriyyətə və insanlığa vurulan ən ağır zərbə idi. Bunu tək biz yox, bütün dünya çox yaxşı bilir, lakin qəbul etmək istəməyənlər var. Təbii ki, bugün Xocalı faciəsini tanıyan və Azərbaycana dəstək olan ölkələrin əziyyəti danılmazdır. Xarici politologlar Xocalı qətliamını pisləyir. 30 il əvvəl Azərbaycan xalqına qarşı törədilən soyqırım cinayətini bütün dünya tanımalıdır. İsrailli politolog Baruch Leviev deyir ki, onlar hər zaman ictimaiyyətə ermənilərin əsl üzünü göstərərək Xocalı qətliamı haqda faktları ortaya qoyub. Erməni lobbisi isə saxta təbliğat maşınını işə salaraq, Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinin diqqətinə çatdırılmasının qarşısını almağa çalışıb. İmni kak ibreyu, eto koyşto napominayet. Ne tak uşu davno... Bir Yahudi olarak bu mənə keçən əsrin 40-cı illərində milyonlarla Yahudinin nazist Almanyası tərəfindən qətlə yetirilməsini xatırladır. Bir neçə il öncə mən rəsmi səviyyədə Xocalı qətliamını Knessetdə tanınmasını istəmişdim. Amma o vaxt bunun həyata keçirilməsinə erməni lobbisi mane oldu. Gürcüstanlı politolog Quran Marxulya ermənilərin çirkin niyyətindən danışır. Milli mənsubiyyətinə görə dinç sakinləri məhv etmək, Azərbaycanın əzəli torpaqlarını ələ keçirmək. Ermənilərin dinç silahsız Azərbaycan xalqına, qadın və uşaqlara qarşı törətdiyi o vəhşiliklər heç cür ağla sığmır, unudulmur və bağışlanmır. Azərbaycan xalqı ilə yanaşı Gürcü xalqı da Xocalı soyqırımının il dönümünü qeyd edir. Bu illər ərzində Azərbaycan dövləti güclü ordu yaratdı və 44 günlük müharibədə öz tarixi torpaqlarını geri qaytarmağı bacardı. Bununla tarixi ədalət bərpa olundu. Rusiyalı politologlar hesab edir ki, faciəni törədənlər layiqli cəzalarını almalıdır. 30 il əvvəl был совершён 30 il əvvəl Xocalıda dinc əhaliyə, yüzlərlə az yaşlıya, ağıl insanlara qarşı soyqırım aktı törədilib. Ümid edirəm, bu cinayətdə əli olan hər kəs cəzalandırılacaq. Əminəm ki, bu tarix tək Azərbaycan xalqının yox, həm də dünya ictimaiyyətinin yaddaşına ömürlük həkk olunacaq. Ermənistan nə vaxtsa rəsmi olaraq Azərbaycandan üzr istəyəcək. Armeniya официально извиниться. Ekspertlər deyir ki, bütün dünya bu soyqırımdan dərs çıxarmalıdır, çünki Xocalı qətliamı insanlıq əleyhinə törədilən qanlı cinayətdir. Ülker Əliyeva, Pərvin Muradzadə, ATV Xəbər.